Elə bir uşaq yoxdur ki, ayrı günəşi tanımasın. Çünki bu kanal sırf onlar üçün fəaliyyət göstərir. Ölkənin ilk uşaq kanalı olan ayrı günəşin bugün 6 yaşı tamam olur. Az yaşlı tamaşaçıların sevərək izlədiyi telekanal 1 aprel 2015-ci ildə fəaliyyətə başlayıb. Televiziya yayımını Azerspace 1 peki vasitəsilə həyata keçirir. ARB Günəşi kabel televiziyalarında, eləcə də internetdə izləmək mümkündür. Proqramlarını bütünlüklə uşaqlara həsr edən televiziyanın efirində yayımlanan tərbiyəvi və maarifləndirici verilişlər vasitəsilə az yaşlılara davranış qaydaları, təbiət və heyvanlar aləmi haqqında biliklər, səlis yazmaq, oxumaq və sağlam həyat vərdişləri öyrədilir. Bildiyiniz kimi Azərbaycanda uşaq kanalı yox idi. Uşaqlar üçün bütün efirini həsr edən bir telekanala ehtiyacı var idi və bu sahə boş idi. Və biz o vaxtı qərara gəldik ki, Azərbaycanın az yaşlı tamaşaçıları üçün bir televiziya kanalı yaradaq və ARB Günəşin yaranmasının əsas zərurəti də məhz bundan irəli gəlirdi. O vaxta qədər, ARB Günəşə qədər Azərbaycan az yaşlı tamaşaçıları kiçik istisnalar çıxmaq şərti ilə əksər cizgi filmlərini xarici dillərdə izləmək məcburiyyətində qalırdılar. Bu da uşaqların həmin xarici dillərə danışması və yaxud həmin vərdişlərin yaranması, gündəlik danışıq dilində daha çox Azərbaycan dilindən daha çox həmin dillərə ifadələrin işlənməsi ilə nəticələnirdi. Və biz bu məsuliyyətin altına girərək ARB Günəşin bütün efirini, 24 saat yayımını ancaq Azərbaycan yerli cizgi filmləri, eləcə də xarici animasiya və cizgi filmlərinin Azərbaycan dilinə tərcümə olunmuş formasında efirə yayımını təşkil edirik. Mərcan Gildə verilişi bizim efirdə yayımlanan verilişlərdən biridir. Həftə içi 5 gün saat 9-da ARB Günəşin efirində yayımlanır və ilk verilişdən biz öz auditoriyamızı toplamağı bacarmışıq və uşaqların sevimli verilişinə çevrilmişik. Uşaqlar bizi çox sevirlər, biz də onları çox sevirik və çalışırıq ki, onlar üçün hər şeyin yaxşısını edək, marifləndirici veriliş olaraq hazırlamışıq bunu. Həm öyrənsinlər, həm də əylənsinlər. Çünki bilirsiniz ki, balaca uşaqlar çoxlu sual verməyə, hər şeyinə maraqlanırlar və biz də istəyirik ki, uşaqların heç bir sualı cavabsız qalmasın. Telekanal təkcə əyləncəli və marifləndirici deyil, eləcə də sosial xarakterli bir sıra layihələrə imza atıb. ARB Günəş onlar uşaqlığını yaşaya bilmir adı altında cəbhə bölgəsində yaşayan uşaqların həyatını əks etdirən videocarxlar hazırlayıb. İstanbulda keçirilən 5-ci və 6-cı Beynəlxalq Uşaq Mediyası konferansında da ölkəmizi ARB Günəş təmsil edib. ARB Günəş bir sıra beynəlxalq seminar və tədbirlərdə iştirak edib. Vətən müharibəsindən öncə qatıldığımız bütün tədbir və seminarların hamısında biz Ermənistanın təcavüzü nəticəsində zərər çəkmiş azərbaycanlı uşaqların taleyi, ermənilər tərəfindən onlara qarşı törədilən təcavüz və bunun nəticələri barəsində xarici auditoriyanı birbaşa marifləndirməyə çalışmışıq və bu istiqamətdə fəaliyyətimiz bugün də davam edir. Ölkənin ilk uşaq kanalında dublyaj studiyası da fəaliyyət göstərir. Xarici dildə olan cizgi və animasiya filmləri ana dilimizə tərcümə olunaraq az yaşlı izləyicilərə təqdim edilir. 2018-ci ildən ARB Günəş televiziyasında dublyaj studiyası fəaliyyətə başladı və o vaxta qədər balaca dostlarımız belə deyək də öz orijinal dilində, ingilis dilində və yaxud da ki, istehsalçı ölkənin dilində dostlarımız internetdən olayı izləyirdilər. Amma ARB Günəşdə dublyaj studiyasında biz baxırıq ki, hansı filmlər bizim uşaqların psixologiyasına yaxşı təsir edə bilər, hansı yaş kateqoriyasında bu filmlər efirə gedə bilər və yaxud da ki, hansı saatda bu film gedə bilər və uşaqlar üçün maraqlı ola bilər. Ona görə biz onları nəzərə alırıq. Hazırda televiziyanın texniki bazasının və yayım imkanlarının genişləndirilməsi istiqamətində işlər davam etdirilir. ARB Günəş gələcəkdə milli mənəvi dəyərlərə söykənən maariflendirici, uşaq psixologiyasına müsbət təsir edən verilişlərin sayını artırmağı qarşıya məqsəd qoyub. Biz də Real Televiziyası olaraq həmkarlarımızı təbrik edir, onlara yaradıcılıq uğurları arzu edirik.